içəri bu ayaq yoludur. Buradan da keçdiyin həkim otağına. Bu nə qədər ola bilər ki? Sosial şəbəkələrdə Yevlax rayon mərkəzi xəstəxanasından görüntülər yayılıb. Görüntülərdə həkim otağına giriş üçün vətəndaşlar sanitar qovşaqdan istifadə edir. Koronavirusun geniş yayıldığı dövrdə vətəndaşlar sanitar qovşaqdan keçərək həkim otağına getməsi antisanitar görüntü yaratmaqla yanaşı, xəstəliyin daha da artmasına zəmin yaradır. Görüntülər şəbəkə istifadəçiləri tərəfindən bir mənalı qarşılanmıyıb və tənqid olunub. Salam Mələşi qardaşı, baxın bura Yevlaxda infeksiyon bölməsidir. Buradan girsən, içəri və ayaq yoludur. Buradan da keçdiyin həkim otağına. Bu nə qədər ola bilər ki? Bu proyekti kim verib görəsən, baxın. Görürsünüz. Bax, ayaq yolu, çıxam çölə. Bax, çöldə camat gözlüyü, baxın camat gözlüyü çöldə. Otağa girəcəm yenə. Yenə ayaq yolu. Sonra həkim otağı. Bu qardaşlar da həkim gözlüyür. Tam həkim gözlüyür burada. Bu proyekti kim edirsə bunu gəlsin, mən də edəcəm bundan bir dənəsini. Çox gözəl proyekt. Vallahi. Gözü qara, ayaq olmaz qaqa. Görür sizə, buna bak. Buna bakın bura. Anam sahib. Şu evden şöyle çıkmamalıyorum. Düzgün diyorum.